nostro piacere, il nostro odio, che vive nel nostro odio, ci venga a cosa cosa, no? Si sensi in modo solo, non so salati, sciai da usa, per mattare io, dove conta, una hitmessi di inglese, cioè, bisogna che sciai di usa, ma lo scelte, sciai di usa, non sciai di usa, a te, شاید من مزاد در این کار بود ارداده بشتیم کسر آمون سریعش بیچاره گذاشته به آرده ایچی مردم بود بیر آناسه بیر در باباسه یونس مردم بیر این اولدن سوزو صحبتیمیز بابامزا بیریدی باقصد قابمزد بیزی باقشتاسن ارزان باقدر محدودیتی نزر آدم İki yıldan öncə paralel asılışındaydı. Yunus müəllimin bir sözü yanında qaldı. Yani o çox çıxışlarla bunu asmışdı. Zübiyyə müəllimə danışdı. Dedi ki, Mikail dünyaya gələndə o qədər sevinmişdi. Ona atamın adını vermişdi. Anasının da çıxışında müəllimən hesabatlıdır. Bir söz işlerdi ki, bizim Mikailimiz mələkdir, elə bir usul deyildi. Doğrudan da tarixə nəzər salsan, Həzrəti Ələləsəlamın qardaşı Cəfər onun barəsində Tabuk sürüşündə şəhid olmuşdu. 70 ilində nəşmişdi, Nakiyyəm onu namaz qılınmışdı. Həzrəti Rəsulullah 70 təşkil edilmişdi. Və sonda belə bir söz işlərmişdi ki, Allahım ona 70 qanad verərsən cəhənnə. Onun kollarını kesinler. Ben şehitlerimizin kanadı da olacağı sadalarda ama onu böyle biz dözmeliyiz, sevmetmeliyiz. Burada biz danışırız, ancak deyip ki, kahramanlıktır. Bizler toplumu alır ve azı kesildirik. Olduğu çetindir. Öyle şeyimiz, sevdiğimiz bir varlıktan biz hissetmediği, yani bilmediğimiz bir vaxta onun tərk etdiği ayrılık elə düşdü ki, heç buna bəlkə də hazır deyildik, heç razı olmazdı, mən düzün danışamam. Yenidən Allah şəhidlərimizə rəhmət eləsin, Allah xalqımızı qorusun, gözəl xalqımız var. Sultan müəllimə də təşəkkürlərimizi bildirir ki, Allah oğlu kitabın yazı, Allah ona maliyyətlər versin ki, ondan sonra da imamən, digər şəhidlərində ondan sonra o göstərdiyi fədakarlıqları neynəsin, öz qələmi ilə kitablarında işıqlandırsın. Mən də istəyirəm bir kitab yazım, elə başlamışam, amma mən adını başqa cür qoyacağım. Döyərkən qəmlər qapını, yəni qapını qəmlər döydü, pis döydü. Bir neçələr yazma olma, inşallah vaxtınız var demək. Bir az xoqu. Ey könül. Ey könül, halın necə olan qapını qəmlər qoyarsın. Bil ki, gözlərin qan ağlayar, qapının qəmlərini döyərsən. Bir anda bərbad olan hər nəyin varsa, getməz qəmin lap elə dünyada dağılsa, küsmüş bəxtin halını səndən soruşsa, de ki, canın yanar, qapının qəmlərini döyərsən. Oğul qəbi soyuq düşman da bitərdi. Görəndə ki, məzarın kənarında otlar göyərdi. Üzü dönsün payızın, çox pis xəbər gətirdi. Arzuların rəyində qalar, qapını qəmlər döyərsin. Bir anda dünya düşər gözündən, qəlbin isinməz sönmüş ozaldan közdən.
gündüzləri seçilməz həsrət dolu gecələrdən, istiriyət əllər, əsər ayaqlar, qapını qəmlər döyərsən. Dünya çox şirin, çoxları ondan doymaz. Dərdi böyük ona, dünya şirin sayılmaz. Oğul müsibətin kim olursa da, ata, ana olmaz. Düşər matəm, yenər bayarlar, qapını qəmlər döyərsən. Dünyada işin ahı fəqan var, həyatın bir anda viran var, müsibətdən halın yaman var, ciyərin dağlanar, qapını qəmlər döyərsən. Düşünmə ki, qara bəxtin dönüb birdən ağlar. Sevinç, gülüş səndən çox-çox uzaq olar. Müsibətin sinəndə qara bağlar qap olar. Analar başına qara bağlar, qapını qəmlər döyərsən. Keçər rüzgarın mindən ilə. Keçər rüzgarın mindən ilə, toplanmaz ailəmiz əvvəlki cəm ilə. Gözlərim dolar hərdən, nəm ilə, şəhid olar cavan oğullar, qapını qəmlər döyərsən, qapını qəmlər döyərsən. Havzəyə qarabın ki, xərqimsin qapını səadətlər döyərsən. Bu cavan oğullar, qapını alı döyərsən. Bizim çəkdiyimiz müsibəti heç kim çəkmir.